Xoş gördük hər birinizi, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Bildiyiniz kimi, ötən gün Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Osman Qızı TV-də canlı efirdə özündən müştəbih fikirlər söylədi, sözlər danışdı və daha sonra da Azərbaycan Prezidenti İlham Əliyevi debata dəvət etdi. Əlbəttə ki, mən buradan Prezident İlham Əliyevin və yaxud da digər şəxslərin kimlərinsə əvəzinə cavab vermək fikrində deyiləm. Buna mənim hüququm, səlahiyyətim də çatmır. Amma Əli Kərimlinin canlı efirdə özünü təriflətdirib, özü haqqında 50-60 troluna lider deyə yazdırıb müştəbih fikrə düşməsi cəmiyyətimizdə çox qıcıq yaratdı. Ki, Əli Kərimli çox təkəbbürlü birisi kimi ad çıxarması hər kəsə bəllidir və daha da irəli gedərək bugün artıq dövlət rəhbəri ilə bağlı xoşa gəlməz fikirlər səsləndirməsi, özünü yuxarıdan aparması, insanlara, ictimaiyyətə yuxarıdan baxıb təkəbbürlük nümayiş etdirməsi hər kəsdə qıcıq yaradır. Ümumiyyətlə, Əli Kərimlinin debat aparmaq kimi bir mədəniyyəti yoxdur. Çünki Əli Kərimli hər zaman monoloq danışıb, hər zaman tək olub, tək danışıb, fikirlərinin təksib olunmasına öyrəşməyən bir adamdır. Bu insan apardığı iclaslarda belə onun sözünü kəsib, etiraz bildirmək istədiyi öz silahdaşlarını belə zaman-zaman sıradan çıxardı. Müxtəlif adlar çəkmək olar, müxtəlif Azərbaycan Xalq Cəbhəsi Partisinin müxtəlif vəzifələr tutmuş şəxsləri qeyd etmək olar ki, Əli Kərimli zaman-zaman onları sıradan çıxardı. Niyə? Çünki Əli Kərimli özü diktator təbiətlidir, təkəbbürlü insandır və heç zaman öz fikrinin tənqid olunmasına, ona qarşı etirazın olmasına heç zaman razı olmayıb. Əgər Əli Kərimlinin debat keçirmək, debatda iştirak etmək, fikir mübadiləsi aparmaq kimi bir mədəniyyəti və fikri olsaydı, elə öz düşərgəsindən başlayardı. Necə ki, bir zamanlar Xədicə İsmail Əli Kərimli ilə İlqar Məmmədovun debatını təşkil etmək istəyirdi. Amma Əli Kərimli buna razı olmadı. Bunun səbəbini sizin hər biriniz çox yaxşı bilirsiniz. Həmin o debatın təşkil olunmasına bağlı məlumatlar yayıldıqdan sonra bütövlükdə sosial şəbəkələr, mətbuat çox maraqlı idi ki, görəsən bu debat baş tutacaqmı və necə olacaq. Amma İlqar Məmmədovun imtina etmədiyi, amma Əli Kərimin ümumiyyətlə cavabsız qoyduğu bu debata cəbhəçi trollar çox ağır formada təhqirlər işlətməklə imtina cavabını nümayiş etdirdilər. Bundan başqa Əli Kərimli debata çağırılanlardan biri də realçı Natiq Cəfərli idi. Natiq Cəfərli bu yaxınlarda da ümumiyyətlə onu təhqir edən cəbhəçilərin istənilən səviyyədən olan bir şəxslə debat aparmağa hazır olduğunu dilə gətirdi. Amma yenə hər zaman kimi onlar heç bir halda özlərində cürət tapıb kimləsə üz-üzə gəlib debat apara bilməzlər və bunun biz dəfələrlə şahidi olmuşuq. Eləcə də dəfələrlə Amerika Birləşmiş Ştatlarında yaşayan müxalif yönlü jurnalist İsmail Cəlilov Əli Kərimlini öz televiziyasına dəvət edib ki, ondan müsahibə götürsün. Yenə də getməyib. Bəhanə isə onun izləyicilərin sayının az olması ilə əlaqədar olub. Amma hər kəs yaxşı bilir ki, səbəb bu deyil. Çünki İsmail Cəlilov obyektiv bir jurnalistdir və Əli Kərimliyə çox tutarlı suallar verə bilər. Çünki Əli Kərimli örgəni baxır, onun sualları əvvəlcədən razılaşdırılsın, müsahibənin ssenarisi əvvəlcədən qurulsun, canlı efirə zəng edəcək o zəng trolları deyilən məddahlar, yaltaqlar əvvəlcədən müəyyənləşsin və yaxud da ki, zəng olmayacaqsa həmin o yaltaqların öncədən yazılmış səs yazıları WhatsApp vasitəsilə Sevinc Osman qızıya göndərilsin və Sevinc Osman qızı da onu canlı zəng kimi qələmə verib Əli Kərimli təriflətsin. Yəni, gördüyünüz kimi, Əli Kərimli müzakirə aparmaq, fikir mübadiləsi aparmaq, debata çıxmaq kimi bir mədəniyyəti yoxdur. Hətta cürəti belə yoxdur onun. Çünki o öyrəşib tək başına danışsın, tək başına statusu yazsın və onun altında da trolları ya ona yaltaqlasınlar və yaxud da ona qarşı çıxanı təhqir etsinlər. Əgər Əli Kərimli özünü bu qədər debatlara, fikir mübadiləsinə açıq birisi hesab edirsə, o zaman mən özüm Əli Kərimli debata dəvət edirəm. Buyursun, gəlsin, kanalımız da var, suallarımızı ünvanlayaq, cavablandırsın. Əgər Əli Kərimlinin buna el arasında deyildiyi kimi duxu çatırsa, əgər Əli Kərimli özündə bu cürəti, bu cəsarəti hiss edirsə, buyursun, gəlsin, biz açıq ona. Gəlsin, biz öz kanalımızda ona yer ayırarıq, canlı efirdə suallarımızı verərik və sözün həqiqi mənasında canlı efirə əvvəlcədən öyrədilməmiş,
sırf ictimai fikri daşıyan zəngləri qəbul edərik. Görsün ki, onun haqqında kimlər nə düşünür. Amma öncədən də suallarımı bildirə bilərəm Əli Kərimliyə. Mən ondan soruşaram ki, Əli Kərimli, sən heç bir yerdə işləmişsən. Sən ümumiyyətlə 1993-cü ildən sonra deputatlığı lap çıxaq, 1995-2000-ci illəri çıxaq. Ondan sonra sən əmək kitabçanda nə yazılıb, harada işləmişsən? Sən axı heç bir yerdə işləməyə 20 ildir oğlunu Böyük Britaniyada ən bahalı universitetdə oxudursan. Onun təhsil müddəti 5 illik müddətdə 500,000 funt sterlingdən artıq pul xərcləyirsən. Sonra da onu hərbi xidmətdən yayındırıb Amerika Birləşmiş Ştatlarına biznes qurmağa qaçırırsan. Bugün isə sənin qızın, kiçik oğlun da Londondadır. Onlar da orada bahalı kollecilərdə, universitetlərdə təhsil alırlar. Sən ümumiyyətlə ailən bütövlükdə Londona yerləşir. Bütün bunlar axı nəyin hesabınadır? Sən axı heç kibdə yetişdəmirsən, lan işləsən belə, ayda lan 10,000 dollar maaş alsan belə, bu yetməyəcək sənə. Bütün bunlar nə ilə edirsən? 5-10 dənə can güdənlə gəzirsən, ən yeni maşınlarla gəzirsən, 3-4 mərtəbəli villalarda yaşayırsan. Bütün bunlar nəyin hesabınadır? Bax, bütün bu suallar mənim qədər bütün Azərbaycan ictimaiyyətini də maraqlandırır. Əli Kərimli, sən əgər özündə cəsarət bilirsən, cəsarət tapırsansa, özünə inanırsansa, özündə debat, müzakirə aparmaq mədəniyyəti görürsənsə, buyur gəl. Gəl kanalımızda çıxış elə, biz də sənə suallarımızı ünvanlayaq.